Angela Merkelin Azərbaycana səfərindən sonra hakimiyyət dairələrində yumşalma olacaqmı? Siyasi sferada hansı dəyişikliklər gözlənilir? Kanuncunun suallarını iki partiya sədri cavablandırıb. Ümid Partiyasının sədri İqbal Ağazadənin sözlərinə görə onun fikrincə siyasi məhbusların azad olunması gözlənilmir. Angela Merkelin Azərbaycana səfəri əlahiddə qaydada təhlil edilməməlidir. Xüsusilə dünyada çəkisi və yeri olan ümumi siyasətə təsir edən dövlət başçılarının gəlişində bəzi addımlar atırlar ki, bu addımlar əlavə dividentlər gətirir. İlqar Məmmədovun da həbsdən azad olunması Merkelin Azərbaycana gəlişi öncəsi hakimiyyətə xüsusi dividend gətirən addımlardan biridir və hakimiyyət ondan məharətlə yararlandı. Bu təcrübə bir neçə dəfə olub. 2005-ci ilin mart ayının 20-sində Bakıya Avropa Birliyinin xüsusi nümayəndə heyəti gələndə bizi həbsdən buraxıblar. 136 nəfər həbsdən biz azad olunmuşuq. Hillary Clinton Azərbaycana gələndə Bəxtiyar Hacıyev buraxılıb. Merkel Azərbaycana gələndə İlqar Məmmədov buraxılıb və s. Bu tipli hadisələr olur. Hakimiyyət bunun dividendlərini yaxşı hesablaya bilir və zamanında addım atmaqla müzakirəyə çıxarıla biləcək ayrı-ayrı məsələləri əslində gündəlikdən çıxarır. Həm də bunu demokratikləşmə istiqamətində və yaxud da hakimiyyətin xoş məramı və xoş niyyəti haqqında beynəlxalq təşkilatların, ayrı-ayrı diplomatların və yaxud da ölkə başçılarının hakimiyyətə müsbət mesaj verməsini şərtləndirən addım hesab edir. Bunu da həmin qəbildən hesab etmək lazımdır. Lakin fundamental qaydada bugün dünyada baş verən proseslər hər hansı bir dövlətin məhz insan haqları və demokratiya ilə bağlı sistemli bir fəaliyyət, israr, təkid və yaxud da təhdid edə biləcəsi bir siyasət gerçəkləşdirməsinə imkan vermir. Çünki dünyada bugün daha böyük problemlərlə məşğuldurlar. Dünya dövlətləri, beynəlxalq birliklər bugün daha iri layihələrin, dünya layihələrinin içərisində yer alıblar. Bunun içərisində yaxın şərqdə vəziyyət, Rusiyanın regiona və region dövlətlərinə təsiri, Amerikanın ayrı-ayrı dövlətlərə tətbiq etdikləri embargolar və yaxud da bu embargoya başqa dövlətlərin cəlb olunma prosesi, o cümlədən yeni iqtisadi münasibətlər sisteminin formalaşması və iqtisadi dəngələrin əslində bir qədər dağılması prosesi bugün demokratikləşməyə, insan haqları kimi məsələləri arxa plana atıb, bunu hər bir siyasətçi də, hər bir siyasi partiya rəhbəri də, o cümlədən dövlət rəhbərləri də kifayət qədər açıq görülür.